Almanya'nın qərbində baş verən sel nəticəsində ölənlərin sayı 93 nəfərə yüksəlib. Bu barədə məlumatı Bild qəzeti yayıb. Məlumata görə 1300-ə yaxın sakin itkin düşüb. Rheinland-Pfalz torpağının baş naziri Malu Dreyer'in sözlərinə görə fəlakətin miqyasını hələ dəyərləndirməyin tez olduğunu bildirib. Əlavə olunur ki, xəsarət alanların axtarışı üçün Bundeswehr 900-ə yaxın hərbçi göndərib. Qeyd edək ki, bir müddət əvvəl 58 nəfərin təbii fəlakətin qurbanı olduğu barədə məlumat yayılmışdı. Almanya kansleri Angela Merkel zərər çəkənlərə maddi yardım ediləcəyini bildirib. Xatırladaq ki, iyulun 12-sindən fasiləsiz yağan leysan yağışlar Almanyanın qərb və cənub-qərb bölgələrində daşqınlar yaradıb.